Salam, hörmətli izləyicilər. Görkəmli dramaturq, publisist və yazıcı Cəlil Məmmədquluzadə hələ ötən əsrdə belə bir fikir söyləyib. Qələmin müqəddəs vəzifəsi xalqa xidmətdir. Lakin təəssüf doğuran odur ki, qələmin müqəddəs vəzifəsini icra etməli olan, lakin özünü dırnaqarası jurnalist elan edən bəzi kimsələr var ki, onlar nəinki xalqa xidmət edirlər, hətta ona ziyan vururlar. Əlbəttə, sözümün canı var. Söhbət ondan gedir ki, Respublikanın kütləvi informasiya vasitələrində özünü jurnalist, əlbəttə dırnaqarası jurnalist elan edən bəzi şəxslər Qəbələdə şəhid ailələrindən rüşvət tələb edirlər. Odur ki, biz istədik ki, bugünkü sorğumuzu bax bu fakta münasibət üzrə quraq, görək Qəbələ sakinləri şəhid ailələrindən rüşvət tələb edən dırnaqarası jurnalistə münasibətdə hansı mövqeyini tuturlar. Dayandığımız yer çox müqəddəs bir məkandır, Şəhidlər Xiyabanıdır. Amma son günlərin məlumatıdır ki, jurnalist adından istifadə edən bəzi dələduzlar şəhid ailələrindən pul istəyiblər. Sizin bir vətəndaş, bir ziyalı olaraq bu fakta münasibətiniz necədir? Öncəliklə onu demək istəyirəm ki, şəhidlərimiz üstün bir mərtəbədədirlər, uca bir məqamdadırlar. Şəhidlərimizin ailələri və yaxınları da bizə şəhidlərimizin əmanətidir. Biz toplum olaraq dəyərlərinə sadiq, keçmişinə qayğıkeş olan bir millətik, bir toplumuq, bir cəmiyyətik və bizim həm dini inancımızda, həm də dəyərlərimiz çərçivəsindən bu işə baxdıqda əmanət bizim üçün önəmli bir məsələdir. Şəhidlərimizin ailələri bizim üçün əmanətdir. Artıq əmanətə nə şəkildə baxılmalıdır, əmanətə nə şəkildə rəftar edilməlidirsə, nə şəkildə qayğı göstərilməlidirsə, şəhidlərimizin ailələrinə də, istər jurnalist olaraq, istər hər hansı bir sıradan vətəndaş olaraq bunu əsas alıb, bu meyarla, bu əsasla şəhid ailələrinə yanaşmamız lazımdır. Bizim şəhid ailələri haqqında, ümumiyyətcə bu və ya digər məsələlər haqqındakı baxışımız, görüşümüz budur ki, şəhidlərimiz bizim əzizlərimizdir, onların ailələri də bizə onların əmanətləridir. Öncəliklə belə deyim ki, jurnalistika şərəfli bir peşədir və bunu daşıyan insanlar şərəfli bir insanlardır. Və təbii ki, ilk olaraq bu faktı nəzər saldıqda, bir vətəndaş kimi və gənc tələbə kimi nəzər saldıqda, ilk olaraq insan təbii ki, onları qınayır. Çünki bizim millətimizə yaraşmayan və vətəndaşa, xüsusən də jurnalist adlaşan insana yaraşmayan bir şeydir. O insanlar ki, bizim üçün gedib şəhid olublar, canlarını tapşırıblar, bu vətən uğruna, bu millət uğruna canlarını veriblər və gedib hər hansısa bir insanın dələduzluq zəminində özünü jurnalist kimi təqdim edərək gedib onlardan rüşvət alması, pul alması heç də xoşa gələn bir hadisə deyil, hətta qınaq, böyük qınaq obyektinə çevrilir. Bax, elə bir jurnalist mən təsəvvür eləyə bilmirəm. Belə bir ölkədə yaşayan elə bir jurnalist varsa, məncə o heç bizim millətdən deyil. Ola bilməz. Mən fikirləşirəm ki, elə bir insan tapılmaz. Tapılsa da demək olan insan deyil. Əgər sizə ixtiyar versəydi ki, nəsə cəza verin, nə cəza verəsin? Ki, ancaq bu, türmədə çürüsün. Türmədə olsun. Cəzasıdır ki, türməyə elə adamları bu cəmaata alladıb, yalandan böhtan atıb pul almaq çox pis baxıram mən. Onların yeri ancaq türmədir. Mən onlara çox pis münasibət bəsləyirəm. Mən o şəhid ailəsindən rüşvət alan insana çox pis baxıram. Yəni, ağla gəlməyən bir şeydir, yəni. O, bir insan kimi bir insan eləyə bilməz onu. Jurnalistikanın vəzifəsi ictimai rəyi yaratmaq və formalaşdırmaqdır. Ona görə də arzu edərdik ki, bu peşə ilə məşğul olan və yaxud bu peşə ilə məşğul olmaq istəyən şəxslər heç də kriminal fiqurlar kimi yox, məhz nümunəvi şəxsiyyətlər kimi populyarlaşsınlar.